Dənizlə səyahət həmişə risk elementi daşımışdır. Qəzalar, insan səhvi, sərt hava şəraiti və müharibələr bir çox gəminin batmasına səbəb olmuşdur. Titanikin batması kimi bəzi dəniz fəlakətləri məşhur olsa da, bəziləri əhəmiyyətli dərəcədə daha çox insan itkisi ilə nəticələnmiş, digərləri isə naməlum olaraq qalır. Bu videoda bəlkə də heç eşitmədiyiniz dünyanın ən ölümcül 7 gəmi qəzasını topladım. 7. SS Eastland. SS Eastland Chicagoda yerləşən və turlar üçün istifadə edilən bir sərnişin gəmisi idi. ABŞ tarixindəki ən dəhşətli gəmi qəzalarından biri 24 iyul 1915-ci ildə Chicago çayında SS Eastland gəmisinin batması ilə baş verdi. Gəmi Chicago çayında limana bağlanmış vəziyyətdə yan tərəfə yuvarlandı. Gəminin qəzaya uğraması nəticəsində ən böyük can itkisi baş verdi. Gəmidə olan təxminən 2500 nəfərdən 844 sərnişin və ekipaj həlak oldu. Fəlakətdən sonra Eastland xilas edildi və ABŞ hərbi dəniz qüvvələrinə satıldı. Altı. The White Ship. 21-ci əsrdə Manş boğazını keçmək adi bir işdir. Yüksək sürətli bərə səyahəti 90 dəqiqəyə edə bilər və kanal tunelindən keçən bir dəmir yolu səyahəti cəmi yarım saat çəkir. 12-ci əsrin əvvəllərində keçidin daha təhlükəli bir iş olduğu zaman belə deyildi. 1120-ci ilin noyabrın 25-də Normandiya sahillərində ağ gəmi batması nəticəsində 300-ə yaxın insan boğularaq həlak olub. Bu hadisə digər dəniz fəlakətləri ilə müqayisədə cüzi görünsə də, itirilənlərdən biri İngiltərə kralı 1-ci Henrixin yeganə qanuni oğlu və varisi William idi. Williamın ölümü Henrixin varislik planını alt-üst etdi. Beş. SS Kianya. 1948-ci ilin sonlarında kommunist qüvvələr Çin vətəndaş müharibəsində təşəbbüsü ələ keçirdilər və minlərlə insan irəliləyən xalq azadlıq ordusundan əvvəl millətçilərin qalası olan Şanxaydan qaçdı. 4 dekabr 1948-ci ildə SS Kianya rəsmi olaraq 2150 qaçqını daşıyırdı ki, bu da onun nominal tutumundan demək olar ki, 2 dəfə çoxdur. Lakin daha bir neçə min nəfər gəmi limandan çıxmazdan əvvəl gəmiyə sığınmışdı. Gəmi çox güman ki, 2-ci Dünya müharibəsi dövründən qalma minaya düşməsi nəticəsində Huanchu çayının ağzında partlayıb. Ola bilsin ki, 1000 nəfər sərnişin xilas edilib. Lakin partlayış və sonradan batması nəticəsində 4000-ə yaxın sərnişin həlak olub. Dörd. SS Sultana. Sultana 27 aprel 1865-ci ildə Mississippi çayında partlayaraq batmış və ABŞ tarixində ən pis dəniz fəlakəti olaraq 1168 nəfərin ölümünə səbəb olan kommersiya yan təkərli qayıq idi. 1863-cü ildə ağacdan tikilmiş aşağı Mississippi pambıq ticarəti üçün nəzərdə tutulmuşdu. Yalnız 376 sərnişin tutumuna malik olmasına baxmayaraq, qayığın 4 qazanından 3-ü partlayanda və onun Tennessee ştatının Memphis şəhəri yaxınlığında batmasına səbəb olanda o 2137 sərnişin daşıyırdı. Sərnişinlərdən 1168 nəfərin ölməsinə baxmayaraq fəlakət mətbuatda işıqlandırılmadı. Üç. RMS Lusitania. RMS Lusitania 1906-cı ildə Cunard Line tərəfindən buraxılan və 1908-ci ildə ən sürətli Atlantik keçidi üçün Blue Riband apellyasiyasını daşıyan Britaniya okean layneri idi. 1-ci Dünya müharibəsi zamanı RMS Lusitania 7 may 1915-ci ildə Alman sualtı qayığının hücumuna məruz qaldı.
və cəmi 18 dəqiqə ərzində batdı. Gəmi almanlar tərəfindən qanuni hədəf kimi qəbul edildi. Çünki onlar onun döyüş materiallarının daşınması üçün istifadə edildiyinə inanırdılar. Gəmidə olan 1959 nəfərdən 139-u ABŞ vətəndaşı idi. 128 ABŞ vətəndaşı da daxil olmaqla 1198 nəfər həlak oldu. 761 nəfər xilas edilərkən bu hadisə ABŞ-ın 1-ci Dünya müharibəsinə girməsinin səbəblərindən biri oldu. İki. MV Donyapaz. MV Donyapaz 20 dekabr 1987-ci ildə Vektor neft tankeri ilə toqquşduqdan sonra batan Yaponiya istehsalı və Filippində qeydiyyatdan keçmiş sərnişin bərəsidir. Leyte adasından Filippinin paytaxtı Menilaya səyahət edən gəmi manifestdə qeyd olunmayan ən azı 2000 sərnişinlə ciddi şəkildə dolu idi. Gəminin radiosunun olmadığı və xilas edici jetlərin bağlı olduğu da iddia edilib. Bununla belə rəsmi ittiham Vektora yönəldilib, hansı ki, dənizdə gəzməyə yararsız hesab edilir və lisenziya, gözətçi və ya ixtisaslı usta olmadan işləyir. Təxminən 4386 nəfərin öldüyü və yalnız 25 nəfərin sağ qalması ilə bu, tarixin ən ölümcül sülh zamanı dəniz fəlakəti olaraq qalır. Bir. MV Wilhelm Gustloff. MV Wilhelm Gustloff 30 yanvar 1945-ci ildə Şərqi Prusiya, Litviya, Latviya, Polşa və Estoniyadan mülki əhalini və Alman hərbi personalını Kopenhagendən təxliyə edərkən Baltik dənizində Sovet sualtısı S-13 tərəfindən batırılan Alman hərbi nəqliyyat gəmisi idi. Okean layneri istirahətçiləri Şimali Atlantika və Aralıq dənizi kruzlərində daşıyırdı və 1939-cu ildə İkinci Dünya müharibəsinin başlaması ilə o xəstəxana gəmisinə çevrildi. Daha sonra o üzən kazarma rolunu oynadı və müharibənin son aylarında Sovet ordularının irəliləməsi ərəfəsində Alman qoşunlarını və mülki əhalini Şərqi Prusiyadan təxliyə etməyə çağırıldı. 1900 nəfəri qəbul etmək üçün tikilmiş gəmi 1945-ci ilin yanvarın 30-da limanı tərk etdi və təxminən 10.000 nəfəri daşıyırdı. Elə həmin axşam saat 21:00-dan sonra Sovet sualtı qayığı tərəfindən atılan 3 torpeda Gustloff'un liman tərəfinə çarpıldı. Gustloff 1 saatdan sonra soyuq Baltik dalğalarının altına düşdü. Xilas etmə işləri gəminin ilk sos çağırışından bir neçə dəqiqə sonra başlasa da, yalnız 1200 nəfəri xilas etmək mümkün olub. Batma 9400 nəfərin həyatına son qoydu və bu, tarixin ən ölümcül gəmi qəzası oldu. Necə deyərlər, hadisə qaçınılmazdır. Hər bir nəfs ölümü dadacaq. Bəlkə də ölümü xatırlamaq bizi ən keyfiyyətli insan edir. Sevgi və hörmətlə mən Yusif İsaq.